Bugün Livik'te solo squad videosu olacak. Daniel Teaser diye. Darıkmıştınız. Sizler için yeni bir video hazırlamışım. Livik haritasında solo squad videosudur. Ona göre videonu beğen ve girişi ileyek ve keçe videomuz. Herkese salam diyorum dostlar. Yeni video hoş geldiniz. Bugün Livik'te solo squad videosu olacak. Tek, duosuz, komandasız, tek hem girip Livik'i temizleyip çıkacağım. Yani maksadım budur. Ona göre videonu beğenirsen, kanala abone olursan, bildirişleri açmayı unutursan ve mütek şekilde benim Instagram sayfama abone ol. Orada ben UCRP ve cürbəcür hediyeler paylayıram ve ondan da ilave benim Instagram'ım çok maraqlıdır. Yani bu il maksad koymuşam. İlin sonuna kadar 50 min keçmeliyim. 50 mine kadar mene destek olsa çok sevinirim. Ona göre abone olsanız hal-hazırda ekranda yayın. Yəqin ki altan verəcək. Abone olun benim Instagram'a ve keçək video. Paltarın azadına bak hala. Ha? Başka paltarım da var. Doğrudan hemen niye? Oyda. Full diye bu. Full 6 səviyyə diye bu. Gəlin Poseidon'la oynayaq. Çoxdan da Poseidon'la oynamırdım. Poseidon bu arada benim en sevdiğim setlerden biridir. Yani biləsiz. Bilmirəm necə olur ama uşaqlar. Barmağlıqsız. Uje 4-cü gündə oynayıram. Bilmirəm necə baş verir ama əlim yapışmır. Əlim yapışmır. Və düşürük həmişəki kimi Livika. Hələ də videonu bəyənməmisənsə, hər kəsdən bir like gəlsin dostlar. Maksimum kanala dəstək olaq, like toplayaq. Ümumiyyətlə, vəbşi son vaxtlarda aktivlik qəşəng gedir. Yəni, bu il istəyirəm 250 minə çatam. İnanıram, valla inanıram. Sizə inanıram, özümə inanıram. Bilirəm ki, maraqlı videolar çəkirəm sizlər üçün. Sizə də inanıram ki, siz də mənə dəstək olacaqsınız. Ona görə, hələ də videonu bəyənməmisənsə, gir bəyən, like-ı qoy. Silahımız var. Qabadakı silah nədir? DP. DP-nə münasibətim yoxdur. Üzü ilə münasibətimiz əlaqə. Nəsə, gedək adam bıraq. Oo, spider. Oo. Bundan gözəl nə ola bilər mənim qardaşım? Biraz lutdanaqda nə olar? Allah haqqı bezmişəm, gedib cəmatı boş-boş araşdırmaqdan. Aha. Bunlar bir-birənə girdilərsə biz də getməliyik. Oldu ki. Ay kim vurur hemen? Ne iniyor ola? Üstümde kimse var. Ne var ne yok? Elmettin. Eğer ucuz, güvenli ve süratli ucuya aktarırsansa mütləq Energizer Shop'dan almalısın. Bunu 0, 10, 321, 53, 53. Ve bu dəqiqə yaz ve istediğin kadar ucuya alabilirsin. Ucuz, güvenli ve sürətli. Ama nətər baxır oradan? Sen narahat olma. Sen hiç narahat olma. Ben sen... Tak, biri sağımda, biri solumda. Biri de üstümdədir. Üstümdəki necə vururum oğlum ya? Üstə çıxsam qoyacaqlar mənə. Qabağımda. Getdi. Getdi. Nə qədər adam qalmışıq? 5 nəfər var məndən əlavə. Bu uzun bir şey budur ki. Tutuzdurmadınsa bütün mərmilə gecəyə boş-boşuna. Yanımda adam var.
burdan. Ya bu. Ay enerji izledi ya. Enerji izledi ya. Aha. Bu da böyle gitti. Uzim fulldu benim yani. Yine bu geldi. Allah bu kulaş bezdirdiler ya Allah'ın da olsun. Aha. Ula benim uzi güllem yoktu. Ay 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 ay. Getdim yuxarı. Mənsiz tədbir başlayıbsa, o tədbir deyil. Aha, nəsə gördüm. Buradadır, qabağımdadır. Can basmalıyam. Abi şey bunların dostlarını da vurdular. Aa, aa. Aslında ben size bir tane böyle bir söz diyeyim. Bir saniye uzan yere bir tane kardeşimize. Bir tane bunu enerjini iç. Aslında alan verip bura düzdü mü? Mənə elə gəlir ki, alanda çox adam olacaq. Prosa burdan bayaqlarım səs gəldi. Yəni bu səs hardan gəlir? Ora çıxa bilərəm görəsən. Aa, çıxdı sənə. Vay dədəm vay. Ay, çıxmışam. Ay, gör hardayam. Aaa, mən deyib nə deyimə qoyulmuş alır. Dropa görən olsa burdan vururum da. Bura problem nədir ki? Ay, nə qəşəng yerdəyəm. Məni burada heç kim tapa bilməz. İbinə doğru. Yaraşır mənə pusmaq. Neyse getdik. Ama oradaki dropu götürərdim. O ibinə də sağla gəlir deyə. İbinə də bab qabağımdan çıxacaq indi ardansa. Ama qılıncın anam da yani. Yəqin ki bir şey olmaz. Ay bunu lootlayıblar. Ay kişi bunu lootlayıblar. Aya. Niye çıkmır bu? Buruşmadım adam değil ha. Ben indi pusa bilmərəm orada. İki topan da. Allah Azerbaycanlılar vurdular. Azerbaycanlılar vurdular. Yine şey mi olar? Allah bunlar qabaqdadılar ya. Qabaqdakı low'ya oynayacağım. Gördüm adamları. Ama bir nəfəri gördüm en azı. Mark the location. Əla. Evdə də görürəm burdan. Aa, iki nəfər qalıb, ikisi də oradadır. Onlar da alanda deyirlər. Okey, onlar alanda değiller ama ben alandayım.
ne geçenk. Buna bak, buna bak, buna bak. Azerbaycan'ı da kim yapsursan? Herkesten bir like. Tamam kardeşim. Dilerim beğendin. Like da koymuşsan, yorum yazmamışsansa bir tane öz fikrini videonun altında yaz. Çok sevinirim. Aktivliği kalkacak. Desteği olsan severim seni. Desteği olsan çok el olacak. Ona göre yeni videoları görüşürüz. Öz ve yakışı bak. Sağ ol.